Aprelin 12 saat 16. 50 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Basar Keçər rayonunun Qarayman yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən ordumuzun Daşkəsən rayonunun Astaf yaşayış məntəqəsi istiqamətindəki mövqələrini atıcı silahlardan ateşə tutub. Bu haqda moderator Azı Müdafiə Nazirliyindən qeyd edilib. Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd edilən istiqamətdə adekvat cavab tədbirləri görülüb. Ermənistan ordusunun hərbçiləri yol qəzasına düşüb ölənlər var. Bu haqda Ermənistan Müdafiə Nazirliyi xəbər yayıb. Hadisə aprelin 12-də saat 15:25 radələrində qeydə alınıb. Ural markalı yük avtomobili naməlum şəraitdə yolun hərəkət hissəsindən çıxaraq dərəyə yuvarlanıb. Qəza nəticəsindən ilkin xəbərlərə görə 4 nəfər ölüb, yaralılar var.